günlərdə bəzi kütləvi informasiya vasitələrində yayılan Azərbaycan NATO-ya üzv ölkələr üçün öz ərazisindən keçən dəhlizi bağlayır ifadəsinin həqiqətə uyğun olmaması Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən bildirildi. Məlumatda qeyd edilib ki, Azərbaycan dəhliz mənasında heç kimə, o cümlədən NATO-ya da hər hansı bir ərazisini vermir. Burada söhbət NATO-nun Əfqanistanda həyata keçirdiyi və Azərbaycanın iştirakçısı olduğu qətiyyətli dəstək missiyasının üzvlərinə ölkə ərazisindən, o cümlədən quru, hava və su məkanından söz gedən missiya çərçivəsində müvafiq uçlaşmalarının həyata keçirilməsi üçün müvafiq imkanın təmin edilməsinə gedir. Belə bir təcrübə 2001-ci ildən mövcuddur. Bu imkanların təmin olunması üçün NATO-ya üzv ölkələrin müvafiq uçuş icazələrinin əldə edilməsi müraciətləri iki tərəfli əsaslar da nəzərdən keçirilir. Sözü gedən müraciətlərə Azərbaycan tərəfinin müvafiq qayda və prosedurlarına uyğun olaraq, eləcə də tərəfdaşlığın təməlini təşkil edən dövlətləri bir-birlərinin suverenliyini və ərazi bütövlüyünə hörmət və əməkdaşlıq prinsipləri əsasında baxılır. Ən maraqlısı isə odur ki, bizim Xarici İşlər Nazirliyinin məlumatında bu dezinformasiyanın NATO üzvü olan Almaniya mediası tərəfindən dövriyyəyə buraxıldığı da qeyd olunur. Bununla yanaşı son günlər Almaniya mətbuatına sızdırılmış məlumatlar və ittihamlar anlaşılmazlıq yaratmaqla yanaşı kiminsə qərəzliyindən də xəbər verir. Almaniya kütləvi informasiya vasitələrinə sızdırılmış məlumata istinadən müşahidə etdiyimiz uydurma kampaniya yanlışdır və Azərbaycan haqlı olaraq gözləyir ki, Almaniya hökuməti müvafiq şəkildə özü bu məsələni cavablandıracaq. Azərbaycan NATO üzvü ölkələrin müraciətlərinə bundan sonra da müvafiq şəkildə baxmağa davam edəcək. Belə olan təqdirdə maraqlı bir mənzərə yaranır. Fəal NATO ölkəsi olan Almaniyadakı bəzi dairələr niyə Azərbaycanın alyansla münasibətlərini korlamaqda maraqlı olsunlar? Bununla iddia etmək olarmı ki, Avropa ölkələrinin özündə belə Azərbaycanın NATO ilə münasibətlərinə xələl gətirməkdə maraqlı olan qüvvələr var. Söylənən fikirlərlə bağlı politoloq Qabil Hüseynli Bakı xəbəri açıqlamasında deyib ki, bəli, belə qüvvələr həqiqətən var və bu bizi təəssüfləndirir. Xüsusilə də belə dezinformasiyanın mənbəyi NATO ölkəsi olan adam heyrətlənir. Ola bilər ki, bu tip dezinformasiya erməni diasporu tərəfindən də Alman nəşrinə sızdırılsın. Yəni, bu Almaniyanın rəsmi mövqeyi olmasa da hər halda məsuliyyət yarada bilir. Əfqanistandakı NATO qüvvələrinə güclərin 80%-i Azərbaycan üzərindən daşınır. Əvvəllər Rusiya və Qırğızistan vasitəsilə də daşınırdı, sonra Rusiya bundan imtina etdi. Hazırda bununla bağlı böyük yük bizim üzərimizə düşür. Bir çox yük ilə Almaniyanın özündən təyyarə ilə Nasosniyə gətirilir. Oradan da gəmilər vasitəsilə Aktaviya aparılır. Oradan isə yeni təyyarə ilə Əfqanistana göndərilir. Hazırda isə bunun üçün Azərbaycan vasitəsilə yeni marşrut üzrə göndərilməsi razılığına gəlinib. Türkiyəyə gətirilən yüklər oradan dəmir yolu vasitəsilə Ələt limanına gətiriləcək. Oradan isə Düşmənbaşıya aparılacaq. Bu xətt artıq baş tutub. Aktaunun düşmənbaşı ilə dəyişmək məsafəni təqribən 2 dəfə azaldacaq. Bu həm də NATO üçün ucuz başa gələcək. Hər tərəfli NATO-ya sərf edəcək, daha doğrusu məsrəfləri 3 dəfə aşağı salacaq. Məhz belə bir vaxtda NATO-Azərbaycan əməkdaşlığına xələl gətirmək istəyi ancaq təxribat ola bilər. Mənə ilə gəlir ki, bu qərəzli məlumatın Alman nəşrinə harada sızdırılması ilə bağlı Almaniya hökumətinin özü maraqlı olmalıdır. Mən şəxsən buna söz tapa bilmirəm, çünki Azərbaycan bu işi 10 ildən artıqdır ki, həyata keçirir. Hər il 120 əsgərinin NATO kontingenti çərçivəsində Əfqanistanda qulluğa göndərir. Bunların hamısı boş və mənasız sözlərdir, həmin dərci mütləq mənada təklif verib Azərbaycandan üzr istəməlidir. NATO-nun bu yaxınlarda keçirilən sesiyasında qurumun baş şatibi Azərbaycanla əməkdaşlığa böyük önəm verdiyini deyirsə, deməli belə təxribatlar da baş tutan deyil.